Mayın 22-sində Azərbaycan Milli Elmlər Akademiyasının əsas binasında ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olmuş Heydər Əliyevin dövlətçilik idealları və müasir gənclik mövzusunda Respublika konfransının açılışı baş tutub. 4 gün davam edəcək konfrans Azərbaycan Milli Elmlər Akademiyası, AMİA'nın Gəncə bölməsi və AMİA'nın Gənc Alim və Mütəxəssislər Şurasının birgə təşkilatçılığı ilə keçirilir. Tədbirdən öncə konfrans iştirakçıları Fəxri Xiyabanda Ulu Öndərin məzarını ziyarət edərək önünə gül dəstələri düzüb xatirəsini dərin ehtiramla yad ediblər. Ümumili liderin ömür günü yoldaşı, görkəmli oftalmoloq qalim, akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb, məzar üzərinə tərk şeylər düzülüb. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsilə başlayan konfransı giriş sözü ilə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbib bəy ilə açaraq Ulu Öndər Heydər Əliyevin daim Azərbaycan gəncliyinə xüsusi diqqət yetirdiyini, onların ali təhsilli, vətənpərvər ruhda, milli kimliklərinin və şəxsiyyətlərinin azərbaycançılıq ideyası işığında formalaşmasına önəm verdiyini bildirib. Prezident İlham Əliyevin Ulu Öndərin gənclər siyasətini uğurla davam etdirdiyini bildirən AMİA rəhbəri dövlət başçısı tərəfindən 2005-2009, 2011-2015 və 2017-2021-ci illərə aid edən Azərbaycan gəncliyi dövlət proqramlarının qəbul olunduğunu və uğurla yerinə yetirildiyini, 2013-cü ildə Gənclər üçün Prezident mükafatının, həmçinin Gənclər və İdman Nazirliyinin ilin gənci mükafatının təsis edildiyini, hər iki mükafatı alanlar sırasında AMİA'nın gənc əməkdaşlarının da olduğunu diqqətə çatdırıb. Sonra AMİA'nın Gənc Alim və Mütəxəssislər Şurasının sədri, kimya üzrə fəlsəfə doktoru Elmir Babayev, Ulu Öndər Heydər Əliyevin gənclər siyasətinin konseptual əsasları və hədəfləri mövzusunda məruzə ilə çıxış edib. Onun sözləri görə Azərbaycan gəncliyinin rifah dolu gələcəyinin təmin edilməsi, gənclərimizin istedadının, potensial imkanlarının aşkarlanması və tətbiqi sahələrinin genişləndirilməsi, onların bir fərd kimi, bir şəxsiyyət kimi formalaşması üçün lazım olan şəraitin yaradılması Heydər Əliyevin idarəçi siyasətinin prioritet istiqaməti idi. Konfransda həmçinin Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin Mexanika və Riyaziyyat İnstitutunun baş direktoru AMİA'nın müxbir üzvü Misir Mərdanov çıxış edərək Ulu Öndər Heydər Əliyevin daim öz uzaqgörənliyi ilə zamanı qabaqladığını, hakimiyyətdə olduğu illərdə peşəkarcasına ölkəmizi idarə etdiyini bildirib. Qeyd edilib ki, Heydər Əliyevin Azərbaycana xalqımıza ən böyük tövbəsi ölkəmizə uğurla rəhbərlik edən, dünya liderləri sırasında adı çəkilən Prezident İlham Əliyevin yetişdirməsi olub. Azərbaycan Respublikası Milli Məclisinin deputatı Səbinə Xasayeva isə çıxışında Ulu Öndərin Azərbaycan gəncliyinin qorunması istiqamətində önəmli addımlar atdığını, gənclərə xüsusi qayğı göstərdiyini deyib. Sonra çıxış edən şəhid milli qəhrəman general-mayor Polad Həşimovun qızı, Azərbaycan Tibb Universitetinin tələbəsi Aybəniz Həşimova, Ulu Öndər Heydər Əliyevin əsasına qoyduğu gənclər siyasətinin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini deyib. Vətən müharibəsi qazisi Gizir Elnur Məmmədov isə çıxışında Azərbaycan gəncliyinin hər zaman dövlətinin keşiyində durduğunu, vətəni uğrunda canından keçməyə hazır olduğunu söyləyib. Tədbirdə akademik İsa Həbib Bəyli, Milli Məclisin deputatı Səbinə Xasayevaya və Milli Qəhrəman Polad Həşimovun qızı Aybəniz Həşimovaya yeni çapdan çıxmış Azərbaycanın Qırmızı kitabının 3-cü nəşrini bağışlayıb. Daha sonra bir sıra institutların gənc alim və mütəxəssislər şuralarının sədrlərinə mükafat təqdim olunub. Konfrans öz işini bölmə iclasları ilə davam etdirib. Leyli Namiq qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.